Hal-hazırda qonaqlıqdayam. Çay içirəm. Çayımın rənginə əsəbləşməyin, açıq sevirəm. Burada da dərsə qoşulmağım əsəbləşməyin. Mən hər yerdə hər zaman şagirdlərimə zaman ayıran bir müəlliməm. İndi sınaq dərsə qoşuluruq. Hal-hazırda qəbul qruplarımıza və yay qruplarımıza yeni tədris ili üçün sıfırdan qruplarımıza qeydiyyat davam edir. Siz də dərslərlə bağlı ətraflı məlumat və qeydiyyat üçün mesaj bölməsinə yaza bilərsiniz. Biz isə indi sınaq dərsə qoşuluruq. Hal-hazırda saat, bilmirəm orada görünür yoxsa yox, 23:36-dır. 12-yə qalır. A few moments later. 24 dəqiqə. Şagirdlərin hamısının qoşulmasını gözləyirəm. Ben kamera açma öğreşmemişim. Heç nə olmaz. Bütün ankastrelərinizi məndən yenəcəksiniz. Kamera açmağa da öyrəşəcəksiniz. Danışmağa da öyrəşəcəksiniz. Bilib bilmədən danışmağa da öyrənəcəksiniz. Düsturu dəqiq bilmədən də nə gəldi deyəcəksiniz. İndi KTN olan, sən də adını de zəhmət olmasa, bura öz adınızla qoşulmursunuz və qarışdırıram. Abi bu ben necə dəyişmək öz adıma qoyulur. Bunu sizə deyərəm. Burada baxın, burada Yaxşı. Meetin özündə burada L hərfi var. Məndə sizdə də öz hərfiniz olacaq. Bura daxil olacaqsınız. Google hesabınızı idarə edin və burada şəxsi məlumatlar var. Oradan adınızı dəyişdirə bilərsiniz.